Yıkıldı sana yerim. Baş yaralı göncelim. Müslüman ümmetinin tarihine kederli, lakin aynı zamanda insanlara gurur bəxş edən bir məqam kimi daxil olmuş Kərbəla faciəsi, nəsillərin yaddaşında yaşaması, İmam Hüseyn əleyhissalamın həyat və mübarizəsinin yad edilməsi olduqca böyük əhəmiyyət kəsb edir. Məhərrəmlik ayının ilk 10-cu günündə təşkil olunan Aşura mərasimi ölkəmizdə fərqli formada təşkil olunur. Kərbəla şəhidləri ilə bərabər vətənimiz uğrunda canından keçmiş öz şəhidlərimizə də dualar oxunur, ehtiyacı olanlara qan verilir. Sumqayıt şəhər Cümə məscidində də Aşura günü qeyd olundu. Şəhərin məscidinə yığışan minlərlə Sumqayıtlı müqəddəs İslam peyğəmbərinin nəvəsi Həzrəti İmam Hüseynin xatirəsini əziz tutublar. Nəzir, şirni, şərbət və digər ehsanlar paylamaqla Kərbəla şəhidlərinin xatirəsini əziz tutan minlərlə şəhər əhalisinin yığışdıqları məsciddə mərsiyələr və xütbələr oxunub. Var ürəkdə söz ağır, mən sənsiz dözəmürəm, sən bu dərdə düz ağır. Aşura günlə əlaqədar olaraq Sumqayıt şəhər Cümə məscidində böyük izdiham müşahidə olunur. İmam Hüseyn aşıqları öz sevgilərini bax bu cür nümayiş etdirirlər. Axtarırdım bu hali hər gecə gündüz olur. Cümə məscidinin axundu Əhl-i Beyt və Hüseyn aşıqları qarşısında çıxış edərək bildirib ki, Aşura günündə insanlar özlərinə əziyyət verməməli, bədənlərinə xəsarət yetirməməlidirlər. Həmin gün qan vermə aksiyasında iştirak etmək ən düzgün yoldur. Axund mərasimdə Azərbaycanda tolerantlığın, dövlət-din münasibətlərinin ən yüksək səviyyədə olduğunu vurğulayıb. Bağışlayan və rəhm edən Allahın adı ilə bu gün hamımıza məlum olduğu kimi Məhərrəm ayının 10-cu günü Aşura günüdür. Bu artıq 14 əsrə yaxındır ki, Aşura hadisələri Peyğəmbər Əhl-i Beytin sevərlərin qəlbində yaşayır və yaşadılar və yaşayacaq. Aşura Peyğəmbərin əziz balası, nəvəsi İmam Hüseyn əleyhissalamın və İmam Hüseyn əleyhissalamla bərabər onun Əhl-i Beytinin amansızcasına, vəhşicəsinə Kərbəla çölündə şəhid olma tarixidir, anımıdır. Və Azərbaycan xalqının da bugün əksəriyyəti Əhl-i Beyt sevənlərdir. Və bugün Əhl-i Beyt sevənlər üçün matəm günüdür, hüzün günüdür, şəhidlərin anım günüdür. Və İmam Hüseyn əleyhissalamla bərabər biz Azərbaycan torpaqları, vətənimizin uğrunda şəhid olmuş şəhidləri də andıq, onlar üçün də dualar etdik. İmam Hüseyn əleyhissalama eşqi olan, məhəbbəti olan insanlar ehtiyacı olan xəstələr üçün qan vermə aksiyasına qoşulublar. Allah bizi dünya və axirətdə İmam Hüseyn əleyhissalamdan ayrı salmasın. Gün o gün olsun, işğal olmuş torpaqlarımız düşmən tapdağından azad olsun və belə Aşura mərasimləri o işğal olmuş torpaqlarımızda, Qarabağımızda, Şuşamızda qeyd edək inşallah. Assalamu alaykum və rahmatullah və bərəkatuh. Qan vermə ilə bağlı Azərbaycanın müsbət ənənələri artıq başqa müsəlman ölkələrinə də yayılır. Bizdən sonra həmin ölkələrdə də Aşura günündə qan verməyə başlayıblar. Belə bir gündə Sumqayıt könüllüləri də qan vermə aksiyasına qoşulublar. Şəhər Səhiyyə şöbəsindən bildirildi ki, hər il olduğu kimi bu ildə Aşura məqsədi ilə Sumqayıt şəhər Cümə məscidində Səhiyyə Nazirliyi və Qafqaz Müsəlmanları İdarəsi tərəfindən qan vermə aksiyası təşkil olunub. Səhər saatlarından başlayaraq Mərkəzi Qan Bankının tibbi briqadası könüllü qan vermək istəyən 250-dən çox Sumqayıtlıdan qan götürüb. Burada həm Səhiyyə şöbəsinin, həm də Mərkəzi Qan Bankının Sumqayıt bölməsinin işçiləri bir yerdə iştirak eləyirlər. Pasiyentlər, arzu olunanlar terapevtdən, tibbi müayinədən, sonra hemoqlobin yoxlanılır onlarda, yəni tibbi müayinədən keçiriləndən sonra onlar qan vermək üçün yararlıdırlarsa onlardan qan götürülür. Bu il tədbirlər hər il keçirilir, bu, o cümlədən də bu il. Hər il demək olar ki, 250-yə qədər, 250-dən çox qan götürülür. O qan ancaq şəhərimiz üçün istifadə olunur. O qanın müəyyən hissəsi təzə-təzə istifadə olunur. Qanın təzə hissəsindən, həm də plazma hissəsindən ehtiyacı olan xəstələrə kəskin, təcili və təxirə salınmaz yardım aparılan tibb müəssisələrində biz onu istifadə edirik. Məlumat üçün bildirək ki, yığılan qan şəhər tibb müəssisələrinə təhvil verilib. Firayə Allahverdiyeva, Nizami Rəsulov, Firuz Adıgözəlov, Dünya TV.